De görüm seni kim vur? Peygamberli yele. İndi seni kim vuracak? Dayanın. Dayanın deyirəm. Onu Ali Şura'ya aparın. Qalx. Ali Ruhani Şura'nın aqsaqqalları İsa'nı istintaq etmək üçün bir yerə yığışmışdı. De görüm, Məsih sənsən? Əgər mən sizə desəm, inanmayacaqsınız. Soruşsam, cavab verməyəcəksiniz. Bundan sonra bəşər oğlu qüdrətli Allahın sağında oturacaq. Deməli, Allahın oğlusan? Sən dedin ki, mənəm. Belə danışmağı ona kim ixtiyar verir? Axı, biz özümüz onu anlaşılmışız. Biz onun dediklərinin hamısını eşitdik. Biz onu Pilatın yanına apararıq. Aparın onu, aparın. Özü bilir nə etmək lazımdır.